Hər vaxtınız xeyir olsun, Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. İqtisadçı Natiq Cəfərli may ayından sonra neft bahalaşması ehtimalının sıfıra bərabər olduğunu bildirib. Səbəbini isə ucuz nefti yığmış şirkət və zavodların bir müddət onlardan istifadə etdikdən sonra istehsal olunan neftin artıq qalacağı ilə izah edib. Natiq Cəfərli bu ilin sonuna dək neft qiymətinin aşağı səviyyələrdə qalma ehtimalının çox yüksək olduğunu vurguladı. Sonda isə iqtisadçı neft qiymətinin ən yaxşı halda 25-30 dollar olacağını qeyd etdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov koronavirusa yoluxanlar arasında polis əməkdaşlarının da yer aldığını bildirib. Ehsan Zahidov gücləndirilmiş rejimdə çalışan polis əməkdaşlarının koronavirusa yoluxmasının normal olduğunu qeyd edib. Buna səbəb olaraq isə polis əməkdaşlarının xidmət zamanı yüzlərlə insanla ünsiyyətdə olmalarını bildirib. O ilk gündən indiyədək vətəndaşların təhlükəsizliyinin təmin olunması və onların marifləndirilməsi istiqamətində xidmət aparıldığını, polis əməkdaşlarının maksimum qaydada qorunmalarına, tibbi əlcək və tibbi maskadan istifadə etmələrinə baxmayaraq, polislərin də koronavirustan sığortalanmadıqlarını qeyd etdi. Ehsan Zahidov hazırda koronavirusa yoluxan polis əməkdaşlarının dəqiq sayını açıqlaya bilməyəcəyini, ancaq onların hər birinin səhhətinin normal olduğunu, müalicələrinin isə davam etdiyini vurguladı. Sonda isə Daxili İşlər Nazirliyinin rəsmisi şəhərdə xidmətdə olan polislərin hamısının gənclər olduğundan, koronavirusa yoluxan polislərin də yalnız gənclər olduğunu qeyd etdi. Tədrisi başqa dildən olan şagirdlərin Azərbaycan dilində onlayn imtahanları ilə bağlı müəyyən araşdırmalar aparılıb. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə keçirdiyi mətbuat konferansında bildirib. Məleykə Abbaszadə bu məsələnin karantin rejimi qaydalarının nə dərəcədə dəyişməsindən asılı olduğunu qeyd edib. Sədr onlayn imtahan keçirmək üçün Dövlət İmtahan Mərkəzinin hazır olduğunu bildirsə də, lakin təhlükəsizliyi izləməyin çox ciddi məsələ olduğunu və bunu təmin etmək üçün böyük maddi resursun olmasını bildirdi. Məleykə Abbaszadə bu imtahanlarda tək onlayn yox, offline imtahanlarında müzakirə olunduğunu, bununla bağlı Dövlət İmtahan Mərkəzinin Təhsil Nazirliyi ilə sıx əməkdaşlıq etdiyini və onların teledərslər aparması təcrübəsini də öyrəndiklərini qeyd etdi. Hazırda Nazirlər Kabinetinin magistratura səviyyəsi üzrə vakant yerlərin sayının təsdiqini gözləyirik. Bundan sonra ixtisas seçim mərhələsini başlaya biləcəyik. Yalnız qabiliyyət imtahanı məsələsi qalıb, bunun da onlayn yox, offline keçirilməsi müzakirə olunur, deyə Dövlət İmtahan Mərkəzinin sədri əlavə edib. Keçirilən mətbuat konferansında Dövlət İmtahan Mərkəzinin sədri daha bir məsələyə toxunub. Belə ki, Məleykə Abbaszadə hərbi xidmətlə əlaqəli güzəşdə Dövlət İmtahan Mərkəzinin vermədiyini, bu prosesin qanunla tənzimləndiyini bildirib. Məleykə Abbaszadə bu güzəşlərin adiyyatı dövlət qurumları tərəfindən verildiyini və Dövlət İmtahan Mərkəzinin buna uyğun olaraq qərar qəbul etdiyini bildirib. Bu il üçün isə bu sayədə hər hansı güzəşdə olmasının nəzərdə tutulmadığını qeyd edib. Sonda isə Məleykə Abbaszadə keçid ballarını Dövlət İmtahan Mərkəzinin müəyyənləşdirmədiyini, müsabiqədə iştirak üçün şərtlərin belə Nazirlər Kabineti tərəfindən təsdiqləndiyini bildirib. Dövlət İmtahan Mərkəzinin sədri bu ildə müəyyən ixtisaslarda müsabiqə vəziyyətinin daha yüksək, bəzilərində də aşağı olacağını, bunu da əvvəlcədən bilmək mümkün olmadığını qeyd edib. Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Ərzaq Proqramının hesabatında bu il koronavirus pandemiyası ilə əlaqədar ərzaq çatışmazlığı ilə üzləşən insanların sayının 265 milyon nəfərədək çata biləcəyi ehtimal olunub. Hesabatda həmçinin aclığın qarşısını alınması üçün indidən ciddi tədbirlər görülməli olduğunun vacibliyindən danışılıb. Ötən il isə dünyada ərzaq qıtlığı ilə üzləşən insanların sayı 135 milyon nəfər olub. Xatırladaq ki, bugünədək dünyada 2,4 milyondan çox şəxs koronavirusa yoluxub, 170 min nəfərə yaxın insan isə bu səbəbdən dünyasını dəyişib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.